والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد. İlk önce her birinize Allah'ın salamına selam veriyorum. Esselamu Aleyküm Rahmetullahi ve Berekatuhu. Aleyküm. Allah Azze ve Celle her birinizden razı olsun. Zikir meclisine yığışmışsınız. Yani her biriniz bilirsiniz ki Allah Azze ve Celle için bir meclise yığışanlar bu dünyada azdır. Yani zikir meclisleri ve xüsusi meclislerdir. Allah katında o kadar değerli meclislerdir ki zikir meclisleri. Allah Azze ve Celle xüsusi mələklər yaratmışdır ki, zikr məclislərini axtarıb tapsınlar. Harada ki, zikr məclisləri olur, Allah Azze ve Celle mələkləri göndərir ora. Və həmin mələklər, həmən qardaşlar, müsəlmanlar yığışan yeri ağuşuna alırlar. Və Allah Azze ve Celle həmən məclisdə iştirak edənləri tərif edir. Bir filan kəs oğlu filan kəs məni xatırlar. Filan kəs oğlu filan kəs məni zikr edir. Allah Azze ve Celle öz dərgahında ad ba ad hər bir kəsi adını çəkir və zikr edir və onu mədh edir aləmlərin Rəbbi olan Allah Azze ve Celle. Və Allah Azze ve Celle o qulun bağışlayır. Ona görə zikr məclislərində daim tələsmək lazımdır. Allah Azze ve Celle'nin adını daim uca tutmaq lazımdır. Və biz bilirik ki, zikr məclisləri olarsa, cəmaat olarsa, qardaşlıq olarsa, Allah Azze ve Celle bizə qələbə verəcəkdir, bizə nəsr verəcəkdir, bizə yardım verəcəkdir. Bu dünya həyatı hər birimiz bilirik ki, imtihanlarla doludur. Həm bu dünyada imtihan olunacağıq, həm qəbr evində imtihan olunacağıq, həm də ahirətdə imtihan olunacağıq. Yəni bizlər mükəlləf qullarıq. Allah Azze ve Celle bizləri mükəlləf edib. Bu dünya imtihanları, nə qədər dünya imtihanları var? Məsələn, qardaşlar, birinci tövhid imtihanı. Ölüm ayağında biz imtihan olunacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem ölüm fitnəsindən Allaha sığınır. Hər birimiz o fitnəni görəcəyik. Əgər biz bu dünyada özümüzü Allaha həsr eləmişiksə, Allah Azze ve Celle'nin dininə yardım eləmişiksə, Allah Azze ve Celle'nin dininə kömək eləmişiksə, Allah Azze ve Celle ölüm ayağında sabit sözlə La ilahe illallah kəlməsi ilə bizi sabit edəcək. Sonra qəbr əzabı vardır. Qəbr əzabında da Yəni, qəbirdə də 3 sual soruşacaq bizdən. Rəbbin kimdir, dinin nədir, peyğəmbərin nədir? Yəni, tövhid haqqında sorğu-sual olunacaqsan. Həmçinin qardaşlar, ixlas haqqında hər birimiz imtihan olunacaq. Yəni, hər birimiz etdiyimiz əməlləri ixlasla etmişik, yoxsa riyakarcasını etmişik. Yəni, bu haqqda biz sorğu-sual olunacaq. Aləmlərin Rəbbi olan Allah Azze ve Celle Quran-ı Kerimdə buyurub ki, وَعْبُدُ اللّٰهَ مُخْلِس۪ينَ لَهُ Dini Allaha həsr edərək ixlasla ona ibadət edin. Yəni Allah Azza və Cəllənin əmridir ki, ona ixlasla ibadət edək. Və qiyamət günü Allah Azza və Cəllə bizdən soruşacaq, mənə ixlasla ibadət etdiniz, yoxsa riyakarcasına ibadət etdiniz? Ona görə hər bir müsəlman ixlasını düzəltməlidir. Yəni etdiyi əməli sırf Allah rızası üçün edir, yəni Allahın razılığını qazanmaq üçün edir, yoxsa havasından edir, həvəsindən edir, insanları özünü göstərmək üçün edir. Yəni, ixlas İslamda əzəmətli bir əməldir. Yəni, Allah Azza və Cəllə hər birimizin qəlbinə baxır. Yəni, Allah Azza və Cəllənin baxdığı yer qəlbdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Allah deyir, sizin deyir, cisminizə, sürətinizə baxmır. Allah sizin qəlbinizə baxır. Ona görə hər bir insan qəlbini düzəltməlidir. İxlas da qəlb əməlidir. Və bizlər ixlasımızı düzəltməliyik, Allahla səmimi olmalıyıq, Allahla sadiq olmalıyıq, Allahla dost olmalıyıq, Allah barəsində hüsnü zəndə olmalıyıq. Sonra qardaşlar, üçüncü imtihan niyyət. Hər birimiz niyyətimizlə imtihan olunacaq. Bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və sələm buyurub ki, İnnəmə ləməlü bin niyyət. Əməllər niyyətə görədir. Yəni, niyyətinə görə imtihan olunacaqsan. Alimlərdən, keçmiş sələf alimlərdən biri deyir ki, mən 30 il niyyətimin üzərində çalışdım. 30 il. Yəni, biz niyyət heç bilmirik nə olan şeydir. Yəni, sadəcə dillə yəni, niyyət edirik nə isə. Və yaxud da adət kimi bir əməllər yerinə yetiririk. Amma qəlbdə niyyət etmək ki, mən bunu aləmlərin Rəbbi Allah üçün edirəm, yəni, çoxlarında görürük ki, yəni, bu zəifliyi vardır. Məsələn, bir məclisə yığışırıq, zikr məclisində yığışırıq. Niyyət edirik ki, yəni biz Allah o məclisə getməklə Allah bizdən razı qalsın,
O məclisi Allah bizi tərif eləsin, Allah bizi məth etsin, Allahın dininə inkişaf olsun. Bunun üçün gedirik, yoxsa qardaşlarla birlikdə olmağa görə və yaxud gedməsəm qardaşlar məni qınayar deyə gəlirəm. Yəni niyyət xüsusi önəmi var İslamda. Ona görə qardaşlar, bütün əməllərin başında niyyət vardır. Yəni hər birimiz niyyətimizi düzəltməliyik. Sonra qardaşlar, təvəkkül haqqında hər birimiz imtihan olunacaq. Biz həqiqətən də Allaha haqqı ilə təvəkkül edirik, yoxsa yox. Bəzi qardaşlar səbəblərdən tuturlar, amma digər təvəkkülün şərtlərini yerinə yetirmirlər. Allaha etibar eləmirlər. Allaha arxayın olmurlar. Yəni, sən bir müsəlman kimi Allah Azza və Cəllə işlərini həvalə edirsənsə, səbəblərdən yapışıb və etibar eləməlisən ki, Allahım mənim bu işimi yerinə yetirəcəkdir. Və ona arxayın olursan. Bəzi müsəlmanlar görürük ki, səbəblərdən tuturlar, amma işlərin Allaha etibar eləmirlər. Qəlbləri qələb içində olur. Yəni, qəlbləri vəsvəsə içində olur ki, birdən alınmaz deyir. Birdən Allah mən bu işimi yerinə yetirməz deyir. Və yaxud da arxayın olmurlar. Aləmlər Rəbb olan Allah Azza və Cəl arxayın olmurlar. Yəni, Allah haqqında pis zəndir. Təsəvvür edirsiniz ki, Allahın dostu olan Xəlilullah İbrahim əleyhissalam, yəni bilirsiniz, qövmü bir ay odun toplayır. Bir ay odun toplayır ki, İbrahimi yandırsınlar. Və hətta deyir, hətta odunu o qədər toplayırlar ki, odu yandıranda qırağından keçən quşlar yanırdı. Yəni, o qədər əzəmətli bir od idi. Və İbrahimi mancalarla odun içində atırlar, mancalarla. Uzaqdan odun içində atırlar. Əlin qolunu bağlayırlar, o cümlə heybətli kişini, hörmətli kişini, Allahın dostu, Allahın sevimlisi, Allahın əmrlərini yerinə yetirən, heç bir şübhə gəlməyən qəlbinə, İxlaslı olan Allah Azza və Cəl Quran-ı Kərimdə buyurur ki, İbrahim müşriklərdən deyil idi. Allah Azza və Cəl İbrahimi şirkin böyüyündən, kiçiyindən, küfrün böyüyündən, kiçiyindən təmizləyir. Elə bir peyğəmbər, hörmətli kişi olur da, Əbul Ənbiyadır, peyğəmbərlərin atasıdır. Onu mancalaqla oda atanda əli qolu bağlı, göydə gedir oda. Mancalaqla atırlar, göydə gedir oda. O anda Allah haqqında hüsnü zənnə baxın, deyir, Həsbunallah və ni'məl vəkil. Allah mənə bəs edər. Allah nə gözəl vəkildir. O da düşürür, göydədir. Bir 15 saniyə düşəcək odun içinə. Allah haqqında hüsnü zənnə baxın bunu. Allah haqqında göydə, o da düşəndədir. Həsbunallah və ni'məl vəkil. Allahdan ümidini üzmür. Bizlər olsaq Allahdan ümidimizi üzərik. Gör, tövhidi necə təhqiq eləmişdi. Tövhidi necə gerçəkləşdirmişdi. Bir an da olsa belə Allah haqqında hüsnü zənnə tərk eləmədi İbrahim əleyhissalam. Zövcəsin apardı, çöllüyə qoydu, səhralığa qoydu İsmaillə, Südəmər İsmaillə səhralığa qoydu. Zövcəsi Həcər anamız qaldı səhralıqda və İbrahim əleyhissalam dönüb getdi. Həcər çağırırdı, İbrahim arxaya baxmırdı. Sonda Həcər anamız dedi ki, ey İbrahim, Allahın izni ilə bizi bura yerləşdirmisən? Dedi, bəli. Və Həcər anamız geri döndü. Allah haqqında hüsnü zənn olduğu üçün geri döndü. Və Allah Azza və Cəllə onun etdiyi orada mövqifi zəmzəm suyu çıxartdı oradan. Qiyamətə qədər bitməyən zəmzəm suyu. Su yox idi orada. Sadəcə Allah haqqında Həcər anamız hüsnü zənn etdi, gözəl zəndə oldu. Allah Azza və Cəllə şəfa olan yerin dibindən ona zəmzəm suyu çıxartdı. Tükənmir, bitmir və qiyamətə qədər də bitməyəcək. Və onun orada etdiyi səy, iki dağ arasında etdiyi səyi qiyamətə qədər müsəlmanlar ibadətgah etdi. Elə bir həccə gedən yox, elə bir həccə gedən, ümrəyə gedən yoxdur ki, orada səy etməsin. Həccin rükunlarındandır, ümrənin rükunlarındandır. Həcər anamızın Allah haqqında gözəl zənninə görə Allah Azza və Cəllə onun mövqifi elədi. Gedirik biz hər birimiz orada ibadət edirik. Belə desək, Həcər anamızın sünnətini yerinə yetiririk. Allah Azza və Cəllə Həcər anamızı necə şərəfləndirdi? Həmçinin İsmail əleyhissalam İbrahim Allah Azza və Cəllə deyir ki, İbrahim, ged İsmaili kəs. İbrahim gəlir, deyir ki, ya bu ney, ey oğlum, inni arafil mənəmi, enni əzbəhuka, ey oğlum, yuxumda gördüm ki, mən səni kəsirəm. İsmailə bax, Allah haqqında hüsnü zənnə bax. Çünki Allahın əmri daxı, Allahı sevir, Allahı tanıyır, bilir ki, Allah Azza və Cəllə həkimdir, hikmət sahibidir. O, quluna zülüm etməz, və mə rabbuka bizalləmin lil abid, Rəbbin qullarına zülüm etməz. Allahı tanıdığı üçündür, if'al mə Tu'mar, ey atacan, sənə əmr olunanı yerinə yetir. Nə əmr olunursa, aleykum salam tula, nə əmr olunursa onu yerinə yetir. Baxın, İsmail əleyhissalamın Allah haqqında gözəl zənninə,
Allah haqqına, Allaha təvəkkülünə. Görün, hansı səviyyədədir Allahu Akbar. Zəkəriyyə Peyğəmbər qocalıb, sümükləri mumlaşıb, yəni qocalıb, sümükləri yəni yorulub, artıq yeriyə bilmir, gəzə bilmir. Belə bir Peyğəmbər, yoldaşı da uşaq doğmayan, o yaşda Allahdan ümidi üzmür. Ya Rəbbi deyir, mənə öz tərəfindən bir övlad nəsib elə və səndən razı qalan övlad olsun. Və Allah Azə və Cəllə buyurur ki, Ya Zəkəriyyə, innə nubəşşirukə bi ğuləmin ismuhu Yahya. Ey Zəkəriyyə, biz səni Yahya adlı bir oğlanla müjdəliyirik. O yaşda belə Allahdan ümidini üzmür. Allah haqqında hüsn zəndədir, gözəl zəndədir. Ona görə qardaşlar, Allah haqqında hüsn zəndə olmaq lazımdır. Daim, daim hüsn zəndə olmaq lazımdır. Və bir qıssa var danışım, hər biriniz tanıyırsınız. Həccac ibn Yusif, zalim padişah olub. Sahabələrin qanını tökən, böyük tabiyinlərin qanını tökən padişah olub Həccac ibn Yusif, qəddar olub, zalimkar olub. Hətta bəzi tabiyinlərdən onu təkfir eləmişdilər. Amma Həccac ibn Yusif ölüm yatağında onlara ətrafına toplaşır cəmaat, vəzirlər və tabiyinlər, alimlər göz izləyirlər ki, Həccac ibn Yusif dünyadan köçür. Sevinirlər. Hətta başqa rivayətlərdə gəlir ki, bəzi tabiyinlər Həccac ibn Yusifin çimərkən ətrafında dolanırlar ki, birdən boğulub şəhid olar. Ona o qədər nifrət edirdilər. Həccac ibn Yusif ölüm yatağında deyir ki, siz elə bilirsiniz ki, Rəbbim məni bağışlamayacaq. Həccac ibn Yusif belə zalimkar insan. Allah akbar, Allah barəsində gözəl zəndə idi. Biz mümin olaraq, müsəlman olaraq, əlhəmdülillah, Allahın əmrlərini yerinə yetirən, qadağalarından çəkinən olaraq Allah haqqında hüsn zəndə ola bilmirik. Bəzi kasıb qardaşlar Allah haqqında görsən hüsn zəndə deyil. Daim deyinirlər. Daim başlarına gələn müsibətlərə görə, çətinliklərə görə deyinirlər. Qəlblərində narazılıdır Allahdan. Amma müsəlman Allahdan narazı olmamalıdır. Allah Azza və Cəllə səni atandan, anandan, yaxınlarından çox sevir. O sənə atandan da, anandan da rəhimlidir. O Ərhamur Rahimindir. Rəhimlilərin ən rəhimlisidir. Allah Azza və Cəllənin 100 rəhməti vardır. Ondan birin dünyaya indirmişdir. Və bütün məxluqat o rəhmətlə bir-birinə rəhm edir. Və 99 rəhmətin özündə saxlamışdır. Qiyamət günü müvahid qullarına rəhm edəcəkdir. Yəni, aləmlərin Rəbbi olan Ərhamur Rahimin sənə hər bir şeydən rəhimlidir. Peyğəmbərlərdən də, atandan da, anandan da, hamdan çox sənə rəhimli olan odur. O səni çətinlikdə qoyarmı yəni? Sən kasıb olarkən o səni görür, o səni eşidir, halını bilir, dərdini bilir, sərini bilir. Hər bir şeyini bilən Allah Azzə və Cəllədir. O sənin xaliqindir, o sənin razıqindir, o sənin günahları o gizlədəndir, o sənin qiyamət günü günahları o bağışlayandır, o səni qəbr əzabından əmin edəndir. Qiyamət günün qorxusundan əmin edəndir. Səni yedizdirib çizdirəndir. Hər gün onun adı ilə ölürsən, yatırsan və dirilirsən. Hər birimizin zikr etdiyi duadır. Bismika Allahummə əmutu və əhyə. Allahım, sənin adınla ölürəm və sənin adınla dirilirəm. Hər gün biz bu zikri edirik. Və səhər-səhər durarkən deyirik. Əlhəmdülilləh ləzi əhyənə bədəmə əmətənə və iləyhin nüşur. Deyirik, bizi öldürdükdən sonra dirildən Allah'a həmd olsun. Hər bir şey onun adınla başlayırıq. Evə onun adınla giririk, bismillah deyib giririk. Bismillah deyib yemək yeyirik. Hər minimizə minəndə bismillah deyib minimizə minirik. Hər bir şey onun adınla başlayırıq. Onun adı olmayan bir şeydə bərəkət yoxdur. Yəni, belə bir Rəbbə qarşı pis səndə olmaq olarmı? Belə bir Rəbbə qarşı etibarsızlıq eləmək olarmı? Allah Azzə və Cəllə qiyamət günü səni təvəkkülündən imtihan edəcəkdir. Allah Qurana kəmdə buyurur ki, وَتَوَقَّلُوا عَلَى اللّٰهِ اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Əgər möminsinizsə ona təvəkkül edin. Möminsinizsə Allah Azza və Cəllə buyurur ki, mənə təvəkkül edin. Aləmlərin Rəbbi Allaha niyə təvəkkül etmirsən? Muhammed sallallahu aleyhi və səlləm, görün Allaha necə təvəkkül edirdi. Necə ki, Məkkədən Mədinəyə hicrət edərkən mağaranın içində daxil olurlar və müşriklər onları arxası da gəzir. Əbu Bəkr deyir ki, başımızı qaldırsa, müşriklərdir ayaqlarının altında baxsaydılar, bizi görərdilər. Müşriklərdir ayaqlarının altında baxsaydılar, bizi görərdilər. Və Əbu Bəkir talaş içində düşür, talaş getirir. Biraz qorxur sanki. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, Lə təhzən, innallaha mə'nə. Ey Əbu Bəkir, hüzünləmə, Allah bizimlədir. Təsəvvür elə, düşmən, müşrik tayfası, öldürəcəklər bunları.
və ayaqlarının altına baxsalar, görəcəklər bunları. O anda Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Allah bizimlədir. Allah sənə yardım edərsə, heç kim sənə zərər verə bilməz. Allah sənə qələbə verərsə, heç kim səni məğlub eləyə bilməz. Mümkün deyil, vallahi billahi. Ona görə təvəkkülümüzü düzəltməliyik Allah haqqında. Məhəmməd sallallahu aleyhi və sələm tək idi, tək idi. Nə qədər onun səbəbi ilə insanlar İslam'a daxil olub, tək olub, kişi olub, İslam'a yardım edib, Allah'ın dininə yardım edib, canı ilə, malı ilə Allah'ın dininə yardım edib. Allah buyurur ki, İntan surullaha yansurukum və yuthəbbit əqdəməkum. Allah'ın dininə yardım edin, Allah sizə də yardım eləsin və ayaqlarınızı sabit qədəm eləsin. Səni sabit saxlayan kimdir? Allah Azza və Cəllə. Sabit qalmağın onun əlindədir. Vallahi billahi, sabit qalmağın Allah'ın əlindədir. Nə qədər görmüşsünüz müsəlmanlar, səhih mənhəcdən, doğru mənhəcdən sapıblar. Allah onları sabit saxlamayıb. Təkfirə düşənlər olub və s. və s. fitnələrə düşən qardaşlarımız olub. Hər biriniz görmüşsünüz, hər biriniz də bunun şahidisiniz. Sabit qala bilməyiblər Peyğəmbər sallallahu aleyhi və sələm mənhəzində. Və bizləri sabit saxlayan da odur. Və bizlərin imanını artıran da odur. Bizim imanımızı kim artırır, qardaşlar? Allah Azzə və Cəllə. Liyəzdədu imanən mə imanihim. O müminlərin imanlarının üzərinə iman gətirir. İmanımız azalarkən bizim imanımızı azaldan odur, çoxaldan odur. Hər bir şeyimiz onun əlindədir. Canımız onun əlindədir. Həyatımız onun əlindədir. Xoşbəxtçiliyimiz onun əlindədir. Nəyimiz vardırsa hamısı onun əlindədir. Hər bir işi idarə edən odur, müdabbir odur. Hər bir işləri səhmana salan odur. Bütün çətinlikləri asanlaşdıran odur. Peyğəmbər sallallahu aleyhi və sələm daim etdiyi duanı bilirsiniz. Allahumma la səhlə illə mə cəaltəhu səhlə və əntə təcəlul həznə izəşitə səhlə. Allahım, bütün işlər çətindir. Yalnız sən asanlaşdırdığından başqa və sən istədiyin işi asanlaşdırırsan, vallahi billahi işləri asanlaşdıran Allahdır. Allahdan başqa heç kim işləri asanlaşdıra bilməz. Hər gün biz 5 namaz qılarkən namazdan sonra etdiyimiz işlərdə nə deyirik? Allahumma la maniya lima ateyt və la mu'tiya lima manat. Allahım, sən verdiyin heç kim mane ola bilməz. Əgər sən mənə nəsə verirsənsə, onun mənə gəlməsinə qarşısını heç kim ala bilməz. Və sən mənə mane olarsansa, onu mənə heç kim verə bilməz. Hər şeyin onun əlindədir. Ona görə Allaha təvəkkül et. Allaha doğru dürüst təvəkkül et. Və sonra qardaşlar, qorxu haqqında imtihan olunacaq. Hər birimiz qorxu haqqında imtihan olunacaq. Bu dünyada Allahdan qeyrisindən qorxurduq, yoxsa Allahdan qorxurduq. Allah Azzə və Cəllə Quran-ı Kərimdə buyurub ki, Fələ təxafuhum. Və xafuni in kuntum müminin. Əgər müminsinizsə məndən qorxun, onlardan qorxmayın. Müsəlman gərək Allahdan qorxsun. Allahdan başqa heç kimdən qorxmasın. Nə üçün Allah Azzə və Cəllənin dəyərsiz sudan yaratdığı məxluqlardan qorxursan? Axı onlar kimdir? Onlar sənə zərər verə bilməz. Vallahi billahi Allah istəməsə. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, bütün qulların qəlbi Ər-Rəhmənin barmaqlarının iki barmağı arasındadır. İstədiyi kimi onları çevirir. Yüqallibuhu keyfə yaşə, istədiyi kimi çevirir. Ya qeyd etdiyimiz kimi, İbrahim əleyhissalam Allah haqqında hüsnü zənnində oldu. Allah azza və cəllə nə buyurdu? Allah buyurdu, Ya nəru, kuni bərdən və sələmən alə İbrahim. Ey od, İbrahim üçün soyuq və salamat ol. Ey od, yanar od, bir ay toplanılan od. Allahu akbar, quşlar kənarından keçərkən yanırdı. Elə bir oda dedi ki, Allah Azza və Cəllə, ey od, İbrahim üçün soyuq və salamat ol. Allah Azza və Cəllədən tək qorxurdu ona görə. Tək ona etimad edirdi ona görə. Və biz də tək Allahdan qorxmalıyıq. Bu dünya həyatı başdan ayağa imtahandır. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurub ki, ölümü və həyatı yaradan odur ki, hansınızın daha çox gözəl əməl etdiyinizi imtahan edir. Hər birimiz bu dünya imtihan üçün gəlmişik. Bizlər bu dünyaya kef çəkmək üçün gəlməmişik. Bu dünya müvəqqətidir. Bizlərin əbədi yurdu cənnətdir. Allah Azzə və Cəllə bizləri cənnət üçün yaradır. Bizlər cənnətin vətəndaşlarıyıq. Cənnət üçün tələsməliyik. Axı, bu dünyanı nə edirsən sən? Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, ey Ömər, mən dünyanı nə edirəm axı? Bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və sələm dünya haqqında nə deyib? Allah Rasulü buyurub ki, daha doğrusu Peyğəmbər sallallahu aleyhi və sələmə sahabələri
bir bazardan keçərkən görürlər Peyğəmbər sallallahu əleyhi və səlləm görür ki, bir ölmüş keçi balası. Bax qulaqları kəsik keçi balası. Peyğəmbər sallallahu əleyhi və səlləm tutur o keçini, sahabələrinə deyir ki, kim bunu bir dirham alar? Ya Rasulallah, biz onu sağ olsa heç almarıq. Sağ olsa almaq, nə edir onun ölüsün? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bunun sizin yanınızda dəyəri nədirsə, dünyanın da Allah yanında dəyəri odur. Ölmüş keçi qədər qiyməti yoxdur bu dünyanın, qardaş. Bu dünyanın Allah yanında ağca qanadın qanadı qədər qiyməti yoxdur. Belə desək, milçəyin qanadı var, ha? O qədər Allah yanında qiyməti yoxdur. Bu dünya lənətlənib, dünya və içindəkilər lənətlənib, zikirdən və əhlindən başqa. Allahu Akbar, bu dünya kafirlərin cənnətidir. Bu dünya oyun oyuncağıdır, bəlbəzəkdir, hər birimizi aldadır. Vallahi billahi hər birimizi aldadır. Allah Quran-ı Kərimdə buyurur ki, ey Məhəmməd, dünya həyatı səni aldatmasın. Dünya həyatı bizi aldadır. Biz nə zaman anlayacaq dünya həyatı bizi aldadır? Aparıb bizi qəbrə qoyacaqlar. Ha? Sonra qəbrə bizi qoyan qohumlarımız keçərkən ayaq səslərini eşidəcək. Ha? Onda bizlər dünyanın nə qədər aldadıcı olduğunu başa düşəcəyik. Və deyəcək, qalə Rabbir ciun. Ey Rabbimiz, bizi dünyaya geri qaytar. Ləalli əməlu salihən fīmə tərakt. Dünyada tərk etdiyimiz salih əməlləri yerinə yetirək. Hər birimiz onu deyəcək, qardaşlar. Sələflərdən biri bu ayəni oxuyur və özü üçün həyətində bir xufra, quyu qazır. Quyu qazır, zövcəsinə deyir ki, üstümü bastır. Və üstümü bastırır, orada qışqırır. Və mən dünyaya geri qaytar, mən Rabbi, qalə Rabbir ciun, qalə Rabbir ciun, Rabbi mənə dünyaya geri qaytar, Rabbi mənə dünyaya geri qaytar. Qaytaran da yoxdur, səsi eşidilmir. Bir müddətdən sonra zövcəsi gəlir, üstünü açır. Sonra çıxırdı, ey nəfsim, bax, çıxa bilmirdin bir yaq, indi et əməli, et salih əməlləri, gör edə bilirsən, nəfsi qardaşlar, nəfsi sındırmaq lazımdır. Nəfis bizi məhv edir, nəfis bizim şeytandan sonra ikinci ən böyük düşmənimizdir. Vallahi billahi, bu dünya hədi bizi aldadacaq, hər birimiz peşman olacaqıq, ona görə peşman olmamışdan əvvəl Allahın dininə yardım edəyik. Allah Azza ve Celle'ye şirk koşulmasın. Allah Azza ve Celle'ye küfür olunmasın. Onun adı daim uca olsun. Bütün peygamberleri Allah Azza ve Celle göndermiştir ki, onun adı uca olmak için. O tanınsın. Her yerde ona təqdis deyilsin. Ona təhlil deyilsin. Yani Sübhanallah deyilsin. Elhamdülillah deyilsin. Allahu Akbar deyilsin. Çünkü Allah'tır. Ehkamul Hakimin. Hüküm verenlerin en xeyirlisi Allah Azza ve Celle'dir. Allah'ın sözü doğrudur. Allah'ın sözünə sağdan və soldan batil gəlməz. Yox, qardaşlar, bizlər yalnız Allahdan qorxmalıyıq. Allahdan başqa heç kimdən qorxmamalıyıq. O təbii qorxular heç, gecənin zülmətindən qorxmaq və yaxud vəhşi heyvanlardan qorxmaq. Bunlar təbii qorxulardır. Amma əsl qorxu, ibadət qorxusu yalnız Allah Azza və Cəllədən, Allah Azza və Cəllə yönətmək lazımdır təbii, yəni ibadət qorxusu. Bəzi qardaşlar təşəvvüm edirlər, bədbinliyə edirlər. Deyirlər ki, filan məclisə getsək, zikir məclisində getsək, filan olacaq. Baş verməmiş bir şeyə görə şeytan səni qorxuzur. Xəbərin yoxdur, aldadıb səni. Baş verməyən bir şeyə görə səni qorxuzub. Şeyx Salifovdan sual verirlər ki, bəzi müsəlmanlar gələcəkdə onların başına gələn bir şeyə görə qorxurlar. Şeyx Hafizahullah deyir ki, onlar təşəvvüm əhlidir, təşəvvüm. Bədbinliyə edirlər. Necə ki, bəzi o cahillər qarşısına qara pişik keçəndə, filan kəsinlə ayaq ağırlığı keçəndə, belə şeylər görəndə işlərindən geri dönürlər. Ha. Və bəzi müsəlmanlarda şeytan onları aldadaraq, deyir ki, ora getmə, filan yerə getmə, başa filan gələcək, filan gələcək. Sən qeybdən xəbər verir, sənə aldadır, sənə bədbinliyə öyrədir. Elə şeylərə fikir vermə, vəsvəsələrə fikir vermə, Allaha təvəkkül et. Ona görə qardaşlar, birinci biz tövhid haqqında imtihan olunacaq. İkinci biz də ixlasımız haqqında. Üçüncü niyyətimiz haqqında, dördüncü Allah barəsində düşüncəmiz haqqında, beşinci təvəkkül haqqında imtihan olunacaq, sonra altıncı qorxu haqqında imtihan olunacaq. Bunlar qardaşlar, bizim başımıza gələn imtihanlar olacaqdır və bizi qarşıda mərhələri imtihan gözləyir. Sağ ayğı cənnətə qoyana qədər imtihan olunacaqsan. Sən qiyamət günü imtihanından necə keçəcəksən? Məhşərə necə gedəcəksən? Vallahi billahi məhşərə əməllərə uyğun gedəcəksən. Sən bu dünyada Allahın dininə yardım etmişsən, lə ilə illallah kəlməsini uzatmışsansa,
qəbirdən belə qalxacaqsan. Və Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, riba yiyənləri qəbirlərindən cin vurmuş kimi qalxacaqlar. Riba yiyənlərdir. İndi gör zinakarlar necə qalxacaq, oğrular necə qalxacaq, yalancılar necə qalxacaq, Allahın dinində yardım eləməyənlər necə qalxacaq. İndi onların halı necə olacaq? Və hər kəs qardaşlar öz əməlinə uyğun olaraq qəbirdən qalxacaqdır. Məşhərdə də öz əməlinə uyğun olaraq həşr olunacaqsan. Öz əmələ uyğun olaraq, öz əmələ uyğun olaraq günəş sənə yaxınlaşacaq. Haqq hesabın da qardaşlar, Allahın Azza və Cəllənin qarşısında deyənəcəksən. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, sizdən elə bir şəxs olmayacaq ki, Allah onunla danışmasın. Hər birimiz də Allah Azza və Cəllə tərcüməsi olmadan danışacaqdır. Allaha nə cavab verəcəksən? Aləmlərin Rəbb olan Allaha nə cavab verəcəksən? Hansı ki, danışanda əzəmətli mələklərin ürəyə gedir. Cibril aleyhisselamın, arşı daşıyan mələklər, İsrafil, Mikail, ölüm mələyi, hamısının ürəyi gedir Allah danışanda. Bir dənə vəh eləyəndə o danışığın əzəmətindən Allahu Akbar bir qanadı dünya səmasını tutan Cibril aleyhisselamın ürəyi gedir. Bir səsi ilə qövmləri məhv edir Cibril aleyhisselam, İsrafil aleyhisselam, bir surə üfürülməklə dünya dağılır. Əzəmətə bax bu mələkdə. Sura üfürür qardaşlar, yerlər və göylər dağılır. Dədə bilirsən, bir dənə sura üfürməklə. Göründü bu mələk nə boydadır, nə əzəmətli bir mələkdir bu. Bir dənə üfürür, səhv çıxarır. Allahu Akbar, göydə və yerdə nə vardırsa, hamısı məhv olur. Belə mələklərin Allah danışanda ürəyə gedir. Vay bizim halımıza. Biz Allahın əmrlərini eşidirik. Allahın qadağalarını eşidirik. Və Allaha qeyd olur. Ona görə bizim qəlbimizdən xuşu gedir. Allah Azza və Cəlləyə xaşyənən ibadət eləyə bilmirik. Namazlarımızdan ləzzət gedib, ibadətlərimizdən ləzzət gedib. Allah Azza və Cəlləyə münafiqlər kimi ibadət eləyirik. Tənbəlcəsinə ibadət eləyirik. Allah üçün darıxmırıq. Allahu Akbar. Bizlər aləmlərin Rəbb olan Allah üçün darıxmırıq. Hər birimiz deyirik ki, Allahı canımızdan da çox istəyirik. Gözümüzün nuru olan körpə şahımızdan da çox istəyirik. Atamızdan, anamızdan da çox Allahı istəyirik. Amma Allah üçün darıxmırsan. Bu necə sevgidir? Lə həvlə və lə quvvətə illə billah. Allah üçün darıxmalısan. Peyğəmbər Ayşə anamız radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ölüm yatağında olarkən ölüm mələk gəlir onu canlanmağa. Ayşə anamız deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir Rafiqul Al. Deyir, mən cənnəti istəyirəm. Aşinamızdır ki, onda bildim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizi istəmir. Allahla görüşməyi istəyir. Və Bilal radiyallahu anhə, hər biriniz tanıyırsınız Bilal radiyallahu anhəni. Ölüm ayağında zövcəsi biraz deyir ki, Bilal ölür, biraz saçın ucaldır. Bilal radiyallahu anhə deyir ki, saçın ucaldır, mən Allahla görüşə gedirəm. Sevinir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən əhəbbə liqa Allah fə əhəbbə liqa'hu. Kim Allahla görüşməyi sevərsə, Allah da onunla görüşməyi sevər. Və kim Allahla görüşməyi sevməzsə, Allah da onunla görüşməyi sevməz. Və bizlər hər birimiz Allahla görüşməyi sevməliyik. Niyə də sevməyək? Rəbbimiz olan, xaliqimiz olan. Allah bu vücuhun yevmə izin nadirə. O gün neçə üzlər baxıb Allaha üzləri parlayacaqdır. Vücuhun yevmə izin nəimə. Vücuhun yevmə izin musfirə. Allah buyurur ki, neçə üzlər saralacaqdır. Yəni parlayacaqdır. Nemət içərisində olacaqdır üzlər. Bu necə üzlər ağaracaqdır. Allaha baxaraq üzün ağaracaq. Sevindiyindən. Necə ki, hər biriniz bilirsiniz, cənnət əhli cənnətdə olarkən onu çağırış edilir cənnət əhlinə ki, sizi çağırırlar. Aləmlərin Rəbbi Allah Azza və Cəllə onları çağırır və toplanırlar. Allah Azza və Cəllə deyir ki, nə istəyirsiniz? Deyir, ey Rəbbim, nə istəyəcəyik? Sən bizi cəhənnəmdən qurtardın. Cəhənnəm əzabından qurtardın. Biz ola bilsin cəhənnəmi dərk edə bilmirik. Allah Azza və Cəllə buyurur ki: "Və kuntum alə şəfə hufratin minən nar, fənqadakum minha." Cəhənnəmin bir addımlığındaydınız. Allah sizi oradan qurtardı. Cəhənnəmdən qurtardı. Deyir Rəbbim, sən bizi cəhənnəmdən qurtardın. Üzümüzü ağ etdin. Bizi cənnətə saldın. Biz nə istəyəcəyik bundan artıq? Bəsimizdir ya Rəbb. Allah deyir ki, sizə bundan da artığı vardır. Və hicab səpiləcəkdir, Allahı görəcəklər. Allahu Akbar, bu ən böyük xoşbəxtçilik olacaqdır. Cənnətdə Allahı görməkdən böyük bir neymət yoxdur. Allahu Akbar, Allahı görəcəksən.
Əzəmətli bir nemətdir. Hətta qardaşlar, kafirlərin Allah Azza ve Celle kafirlərə elə əzab verəcəkdir ki, onların cəhənnəm əzabı onlara təsir etməyəcəkdir. Allahı görməmədiklərinə görə. Allahı görməmək ən ağrı acı olacaqdır. Sənin xaliqini, sənin yaradanı görməmək Allah Azza ve Celle onlara acı verəcəkdir. Hətta cəhənnəm içində ondan da pis acı, istirab Allahı görməmək olacaqdır. Allahı görməkdən məhrum olacaqlar. Allahu Akbar. Sahabələr bilirsiniz Allah üçün canlarından necə keçiblər? Övladlarından necə keçiblər? Ailələrindən necə keçiblər? Mallarından, mülklərindən necə keçiblər? Və onların səyi nəticəsində, onların Allahın dininə yardımı nəticəsində İslam dini bunlara buralara gəlib çatmışdır. Hər biriniz bilirsiniz Utbə ibn Fəriq, Abdullah ibn Ömər, Hüzeyfə ibn Yəmən və digər sahabələr İslamı Azərbaycana gətirmişlər. Bizlər məcusi idi, oda tapan idik, oda tapırdıq. Allahdan qeyrisinə ibadət edirdi, zəlil idi. Namus yox, qeyrət yox, abur yox, həya yox, şəriət yox, meşə qanunları ilə yaşayırdı. Allahın qanunları ilə yaşamırdı. Allahın qanunlarını bilməmiş idi, əcdadlarımız bilməyib həqiqətən də. Oda tapan bir qövüm olmuşuq, təsəvvür edirsiniz. Oda tapan bir qövüm, zəlil bir qövüm. Allah Azza ve Celle o sahabelerin vasitəsilə bizi o murdarlıqdan çıxardı. O mundar əqidədən bizi çıxardı. Nədis olmaqdan çıxardı. Dəyərimiz o, dəyər yoxdur qardaşlar. Allahdan qeyrisinə ibadət edirsinizsə dəyərin yoxdur. Allah yanında nəcis kimisən. Canın malın qalın halal olur. Allahu Akbar. Dəyərin olmur. İnsan la ilahe illallah kəlməsini söyləyərək şərəflənir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Umirtu an uqatilən nəs hətta yaşhədə an la ilahe illallah və ənnə Muhammədən Rasulullah və yuqimus salə və yu'tuz zəkə." Əmr olundum ki, insanlarla vuruşum, hətta onlar la ilahe illallah deyib, Muhammədən Rasulullah deyib, namaz qılıb zəkə vermədikcə. Allahu Akbar, Allah Rasulu, aləmlərə rəhmət göndərilən Peyğəmbər, əmr olunub ki, insanlarla vuruşsun, insanları zülmətdən nura çıxarsın. O Allah Azza və Cəllə bizi zülmətdən nura çıxardandır. Bizi zülmətlərdən nura çıxardandır. Və bizi imanı sevdirəndir. İmanı bizə kim sevdirir? Allah Azza və Cəllə. Vələkin Allaha həbbəbə iləykum l-iman. Vələkin Allah sizə imanı sevdirdi. Kim imanı sevirdi əvvəllər? Heç birimiz imanı sevməmişik. Hamımız küfrü sevmişik. Pirlərə ibadət, ocaqlara ibadət və yaxud da nəfsimizə ibadət. Nəfsimiz özümüzə ilah seçmişdik. Nəfsimiz nə istəyirdi, onu yerinə yetirirdik. Allaha tərəf getmirdik. Allaha tərəf səy göstərmirdik. Allah Azza ve Celle bize imanı sevdirdi. Tövhidi sevdirdi. Əqidəni sevdirdi. Sünnəni sevdirdi. Ve biz küfrə nifrət edirdik. Hansı birimiz Allahdan qeyrisinə qurban kəsiləndə nifrət edirdi? Heç birimiz nifrət eləmirdi. Həqiqətən. Gedirdilər pirlərə qurban kəsirdilər. Nəsə qəlbində hiss oyanırdı ki, bu nəyinir? Allahdan qeyrisinə and içəndə bu nəyinir? Zina eləyəndə nəsə yox. Va karraha ileykumul kufra vel fusuqa vel isyan. O sizə küfrü nifrət edətdirdi. Fasiqliyi nifrət edətdirdi. Asiliyi nifrət edətdirdi. Həqiqətən də belə olur bizim halımız. Yəni, mültəzim olmamışdan qabaq, Allah Azza ve Celle'nin dini ilə tanış olmamışdan qabaq, biz küfrə nifrət edirdik, fasiqliyə nifrət edirdik. Şərəbxor, avara, toylarda rəqs edən, zakat üstündə dava salan, nə bilim, da özür bilirsiniz də. Özür bilirsiniz halımız nə idi. Allah Azza ve Celle bizi o zülmətlərdən nura çıxardı. O qaranlıqdan, batildən bizi hidayətə çıxardı. Bizə hidayət verir. Hidayət verənimiz odur, vallahi billah. İnnəkə lə təhdi mən əhbəbtə, və ləkinnə Allaha yəhdi mən yəşə. Ey Məhəmməd, sən sevdiklərinə hidayət verə bilməzsən. Allahdır sevdiklərinə, istədiklərinə hidayət verən. Allah sənə hidayət verir. Qəlbə nur qoyub. Haqla batılı ayırə bilirsən. Bu, böyük bir neymətdir, qardaşlar. Hidayət neyməti satılmır. Qiyməti yoxdur. Yalnız Allah sevdiklərinə verir. Peyğəmbər sallallahu aleyhi və səlləmə görə əmsinə hidayət vermədi Allah Azza və Cəllə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Allaha yalvarırdı ki, əmsinə hidayət versin. İbrahim Xəlilullah Allaha yalvarırdı ki, atasının Azərə hidayət versin. Allah vermədi. Nuh aleyhissalam ulul əzm peyğəmbərlərdən biridir. Oğluna hidayət versin, vermədi. Vallahi vermədi. Sənə verir hidayət. O hidayət nimətinin qədrini bilməlisən. Vallahi o hidayət nimətinin qədrini bilməsən,
Vaxt gələcək, o hidayət neyməti səndən gedəcək, qəlbində sabitliyə qalmayacaq. İmanı sevməyəcəksən, küfrə nifrət eləməyəcəksən, münkərləri görəcəksən, onları Allah Azza və Cəllənin əmrlərinə çağırmayacaqsın. Qəlbində iman o qədər zəifləyəcəkdir ki, nöqtə boyda olacaqdır. O nöqtə də bir zaman çıxıb gedəcəkdir. Ölüm ayağında o zaman deyəsən, vay mənim halıma, vay mənim halıma. Onun üçün qardaşlar, nə qədər ki, möhlət diyarındayıq, bu dünyadayıq, özümüzü Allahın dininə sərf eləməliyik. Bu dünya həyatı bildiyiniz kimi, Allah Azza və Cəllə dediyi kimi, Allahın yanında heç bir dəyəri yoxdur, heç bir qiyməti yoxdur. Və bizi əbədi diyar gözləyir, əbədi xoşbəxtçiliyi gözləyir, əbədi razılığı gözləyir. Və cənnət üçün tələsmək lazımdır. Allah Azza və Cəllə Quran-ı Kərimdə bizi cənnətə tələsdirir. Əbədi həyat, əbədi xoşbəxtçilik, təsəvvürlə, əziz qardaşlar, cənnət əhlinin, zövcəsi olan hurinin yaylığı qədər qiyməti yoxdur. Yəni, sənin cənnətdə olan zövcünün yaylığı qədər bu dünyanın qiyməti yoxdur. Bu dünyanı qəlbinə salma. Vallahi billahi, Allah sənə verdiyi ruzu gəlib çatacaqdır. Vallahi billahi, qara qəpiyi də olsa onu yeməsən bu dünyadan köçməyəcəksən. Ruziyə görə Allahın dinindən üç çevirmə. Həyatı ancaq işə iş, gecə gündüz iş. Və elə olacaqsansa, vallahi var, Allah bu dünyanı səni zəll edəcəkdir. Yəni, dünyanın zəlli olacaqsan. Və kimin dərdi qəri ahirət olarsa, Allah dünyanı onu zəll edəcəkdir. Dünyadan istədiyi götürəcəksən. Və kimin dərdi qəmi dünya olarsa, Allah kasıbçılıq onun iki qaşının arasına qoyacaqdır. Yəni, burnunun ucuna qoyacaqdır. Hara baxacaqsan kasıbçılıq? Dünya eləyim, işləyirəm, çalışıram, balalarım. Gedə gündüz balalarım. Balaların olsun Allah yazıb, vallahi billahi yazıb. Sən səbəblərdən tut, Allaha etimad elə və dərdin gəmin Allah olsun, Allahın dini olsun, Allahın kitabına ayırdığın vaxta bax. Gör, bir səhv oxuya bilirsən gündə Quranla. Aləmləri Rəbbinin kitabından bir səhv oxuya bilirsən. O bir sansı kitabdır, dağlara insəydi paramparça olardı. وَلَوْ أَنْزَلْنَ هَذَا الْقُرْآنَ عَلَى جَبَلٍ لَرَأَيْتَهُ خَاشِيًا مُتَسَدِّعًا مِنْ خَشْيَةِ اللّٰهِ Əgər biz bu Quranı dağlara indirsəydik, dağlar Allah qorxusundan paramparça olardı. Sən belə bir kitabdan bir səhifə gündə oxumursan, Allahın kitabını tərk edəmirsən, Allahın kitabı ilə uzaqlaşmışsan, bağlarım deyə-deyə, işim deyə-deyə, yüzüm deyə-deyə, işlərim qaldı, namazlara fikir vermirsən, namazları vaxtı-vaxtında əda etmirsən, sünnələrə əda etmirsən, oruzlardan uzaqlaşmışsan, Ramazan oruzlarından kifayətlənirsən, müsəlman qardaşları ziyarət eləmirsən, xeyirdə, şərdə görsənmirsən, yoxsan, Allahın dininə dəvət eləmirsən, və sən nə edirsən Allahın dininə? Allahın dininə nə vaxt yardım edəcəksən? Allahın dininə yardım et, Allahın dininə kömək et. Vallahi billahi, Allah Azzə və Cəllə sənə qələbə verəcəkdir. Allah Azzə və Cəllə səni bütün çətinliklərdən uzaqlaşdıracaqdır. Allaha etimad elə. Ən yaxşı kişilər ona etimad eləyir. Ən yaxşı kişilər ona etimad eləməklə, ondan qorxmaqla izzətləniblər. Ən yaxşı kişilər kimdir, qardaşlar? Kimdən yaxşı kişilər? Peyğəmbərlər. Sonra sahabələr, tabiinlər. Bütün peyğəmbərlər. Elə bir peyğəmbər var ki, namaz qılması. Elə bir peyğəmbər var ki, oruç tutması. Ən yaxşı kişilər Allaha ibadət edir. Ən yaxşı kişilər həyatlarını Allaha sərf edirlər. Vallahi billahi. Ona görə ən yaxşı kişilərin ardınca getmək lazımdır. Onların sünnəsini insanlara çatdırmaq lazımdır. Onların o tövhüdünü insanlara çatdırmaq lazımdır. Və belə olaraqsa, biz daim izzət içində olarıq, izzətimiz olarıq. Və hər birimiz bilir ki, izzət Allahın yanındadır. Allah Quran-ı Kerimdə buyurub ki, İnnəz izzətə lillahi cəmiyyən. Bütün izzət hamısı Allaha məxsusdur. Hörmət istəyirsən, Allah yanında vardır. Vallahi billahi. Yəni, vaxt da gedir, ömür də çox qısadır. Peyğəmbər s.ə.v. buyurub ki, mən ümmətimin yaşı 60-70 yaş arasıdır. Bəzimizin bəlkə 5 il ömrü qalır, bəzimizin 2 il, bəzimizin 10 il, 15 il vaxt sürətlə gəlib keçir. Hər biriniz də dünyanı 5 barmağınız kimi tanıyırsınız. Bu dünyanın xoşbəxtçiliyini də bilirsiniz, bu dünyanın hüznünü də bilirsiniz. Yəni, bu dünya 40 yaşın vardırsa, 40 yaşına qədər sən xoşbəxtçiliyi də görübsən, hüznünü də görübsən. 40 yaşından sonra deyil olacaq. Başqa cür olmayacaqdır. Dünya sənə aldadır ki, nəsə olacaq, heç nə olmayacaqdır. Ən yaxşı günləri yiyib içmək, aradasın meşədə falan, istirahat məkanlarında yiyib içəcəksən, deyib güləcəksən, yaxşı günün budur sənin.
Püs gününde yaxınların dünyadan köçəcək. Ya, dünya budur, kardeşler. Bundan başka dünya heç nədir. Ona göre Allah Azza ve Celle buyurur ki, bilin ki, dünya hayatı oyun, oyunca, bərbəzək, bir-birinizin arasında qururlanmaq, övlad, şah çoxalmaqdan ibarət. Ona göre, kardeşler, özümüzü Allah'ın dinine sərf eləməliyik. Allaha çoxlu dua eləməliyik. Allaha çoxlu tövbə etməliyik. Dilimizdən istiğfar əskik olmamalıdır. Allah'dan bağışlanma diləməliyik. Bizim Rəbbimiz bağışlamağı sevir. Hər birinizin bildiği duadır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allahumma innaka afuvun tuhibbul afu fa'fu anni. Allah'ım sen afufsan, Allah'ım sen bağışlamağı sevirsən, Allah'ım sen bağışlayansan, bağışlamağı sevirsən, məni bağışla. Allah Azze ve Celle bağışlamağı sevir. Biz de Allah'dan bağışlama diləməliyik. Hər birimiz bu duanı daim dilimizdə təkrarlamalıyıq. İstiğfarımızı çoxaltmalıyıq. Allah Azze ve Celle təsbih etməliyik. Göylər, yerlər, quşlar, hər bir şey Allah Azze ve Celle təsbih edir. Sular, dənizlər, nə vardırsa Allah Azze ve Celle təsbih edir. Və sonda qardaşlar, Allahdan yenə də qorxmaq lazımdır, təqvalı olmaq lazımdır. Və biz bilirik ki, iblis də Allahdan qorxur. İblis də Allahdan qorxur və daşlar da Allahdan qorxur. Daş Allahdan qorxur, amma sən bir müsəlman olaraq qəlbin ət parçasındandır. Allahdan qorxmursan, Allahdan həy eləmirsən. Ona görə qardaşlar, Allahdan qorxmalıyıq, Allahın dinə yardım eləməliyik, Allah üçün cəmaat olmalıyıq və Allah üçün bir-birimizi sevməliyik. Allah Azze və Celle bizə eşitdi faydalanlardan etsin. Sübhanəkallahu bihamdik. Əşhədən lə iləhə illə ənt.